Dəyərli Eurovision sevərlər. Bildiyiniz kimi artıq Junior Eurovision mahnı müsabiqəsinin keçirilməsinə çox az bir müddət qalıb. Odur ki, İctimai Televiziya öz ənənəsinə sadiq qalaraq, mütəmadi olaraq sizə Eurovision xəbərlərini təqdim edir. Bildiyiniz kimi artıq bizim bir buraxılışımız efirdə olub və həmkarım Kamran sizə bu il hansı ölkədə keçiriləcək, ümumiyyətlə Eurovision, Junior Eurovision mahnı müsabiqəsinin tarixi, bu ilki qaydaları barədə məlumatlandırıb. Artıq bu buraxılışdan etibarən siz iştirakçı ölkələr haqqında məlumat əldə edə biləcəksiniz. Neçə ölkə iştirak edir? Ümumiyyətlə, bilirsiniz ki, artıq bütün mahnılar, təmsilçilər məlumdur. Kimdir bu uşaqlar? Hansı mahnı ilə sizin qarşınızda olacaqlar? Bax, bu barədə siz Eurovision xəbərlərindən öyrənəcəksiniz. Yenə bugün çox maraqlı iki qonağımız var, amma mən bunlar barədə kim olduqlarını sizə söyləməyəcəm. Çünki qarşıda süjetlərimiz olacaq, kliplərimiz olacaq təbii ki. Amma bir onu deyə bilərəm ki, bugün siz Hollandiya, İsveç və təbii ki, Azərbaycan təmsilçiləri barədə məlumat əldə edəcəksiniz. Hansı mahnıları oxuyacaqlar bu uşaqlar biləcəksiniz, amma biraz sonra isə qonaqları da təqdim eləyəcəm. Növbədə isə Hollandiyanın mahnısı var, klipi var, izləyək, ardınca davam edəcəyik. Bəli, Hollandiyanın təmsilçilərini izlədik. Bunlar iki balaca qızıydı, Milen və Rozanne. Çox maraqlı bir mahnılar da var, Double Me. Ekizlərdir bunlar və iki mən deyədi bu mahnı. Amma mahnı barədə təbii ki, bir peşəkar fikirlərini öyrənmək mütləqdir. Studiyamızda da çox maraqlı bir qonağımız var. Bəstəkar, aranjmançı Vüqar Cəmalzadə. Xoş gəlmişsiniz Vüqar müəllim. Salamlayırıq sizi. Çox sağ olun. Bu Eurovision mahnı yarışması artıq mənim həyatıma bir hopmuş bir yarışmadır. İstər bunun böyüklər üçün olan versiyası, istər uşaqlar üçün. Uşaqlar üçün mənə daha çox maraqlı gəlir. Çünki gənc istedadlar qalibiyyət uğrunda o qədər belə vuruşurlar, çarpışırlar ki, adam sadəcə baxmaq istəyir və ləzzət almaq istəyir. Doğrudan o belədir. O ki, qaldı Niderlanddan olan bizim bu iki balaca gənc xanıma. Maraqlı mahnıdır. Uşaqlara aid olan bir mahnıdır. Yəni, bu da
Çox maraqlıdır. Mən neçə ildir uşaq Eurovision müsabiqəsini izləyirəm. Ən böyük problemlərdən biri uşaq Eurovision müsabiqəsində odur ki, sadəcə mahnını götürüb onları uşaqlara oxudururlar. Amma uşaq mahnıları tamam başqa bir spesifikada, tamam başqa bir yəni yanaşma tərzi olmalıdır bunlar. Həm istil musiqi baxımından, həm sözlər baxımından. Çünki hər bir... Yəni, böyüklər üçün mahnı seçmək daha asandır. Təbii ki, yəni ki, artıq bizim həyatımızda o qədər alışmışıq məhəbbət mahnılarına və yaxud rock janrında olsun, pop janrında olsun, istənilən bir janrlarda böyüklərin ifadə. Çünki bu artıq bir norma olan bir şeydir. Konsertlər var, televiziya proqramları var. Uşaqlar üçün bu seçimin özü çox düzgün olmalıdır ki, bunu uşaq oxuyanda hiss olunur ki, bu uşaq mahnısıdır. Və ona görə deyirəm, uşaq Eurovision müsabiqəsində heyiflər olsun ki, çox zaman sadəcə görürsən ki, bunu uşaq və yaxud yeni yetmə oxuyur, amma mahnının özünü başqa bir müqayənə oxusa, ola bilər, normal bir böyük ifaçının mahnısı ola bilər. Buna görə də məsələn, bu qızların mahnısı mənə buna görə xoşuma gəldi. Ona görə ki, doğrudan da bir uşaq tərzində yazılmış, işlənmiş bir musiqi idi və bu ekiz bacılar da əllərindən gələn hər halda çalışdılar, elədilər, tullandılar, düşdülər, şkafları açdılar, örtdülər, nəyinədilər ki, tamaşaçılara özlərini bəyəndirsinlər. Uğurlar arzu edirəm. Yəni, mənə elə gəlir ki, bir maraqlı nömrə idi. Bəli, elə ekiz olmaqları bu qədər bənzəyən iki uşaq, təbii ki, bu özü də çox maraqlı bir hal idi. Yəni, ümumiyyətlə, bax, siz söylədiniz ki, böyüklər üçün daha asandı mahnı seçmək, uşaqlar üçün isə biraz çətindir, yəni. Çünki uşaqların daha şən olurlar, bilməm, onların əhval-ruhiyyəsini daha çox oxşamaq lazımdır bəlkə. Yox, bizdə standartlar var. Məsəl üçün, bir paltar dükkanına girirsiniz, standart ölçülərdə paltar var, amma bir böyük ölçülə və yaxud kiçik ölçülə paltar tapmaq. Yəni, artıq insanların beynində bir standartlaşma var. Bəstəkarlar olsun, şairlər olsun, ümumiyyətlə insanların qəbul edilməsi. Çünki artıq o bir şeydir, məsəl üçün, 18 yaş və ondan yuxarı müəyyən bir dövrə qədər olan şey. Bu, normal standart artıq hamı bunu qəbul edir. Amma uşaqlar doğrudan da çox çətin bir şeydir. Ümumiyyətlə, uşaqlarla işləmək, uşaqlarla çalışmağın özü çox çətin və məsuliyyətlidir. Amma nəticə əldə olanda çox belə adam sevinir. Bəs, bax, hər ölkədən seçilmək, yəni bu müsabiqədə təmsil etmək, bu özü böyük bir uğurdur. Təbii, təbii. Yəni, ola bilər ki, ümumilikdə birinci olmasalar da öz ölkəsini təmsil etmək artıq özü böyük bir qalibiyyətdir. Təmsilçiliyin özü çox böyük bir, belə deyək, nemətdir. Çünki sən əgər seçilirsənsə, sən bir ölkəni, onun insanlarını, onun ənənələrini, adətlərini, onun milli dəyərlərini, onun hər bir şeyini sən təmsil edirsən, bu artıq böyük bir məsuliyyətdir. Bəs hansı kriteriyalara sahib olmaq lazımdır? Bax, bu balacalar nəyə əsasən seçilir? Təbii ki, burada bir çox kriteriyalar əsas rol oynayır. Yəni, birinci təbii ki, vizual görünüşdür. Yəni, insanı geyiminə görə qarşılayıb, sonra ağlına görə yola salırlar, belə bir deyim var. Yəni, vizual görünüş doğrudan da çox maraqlıdır. Yəni, doğrudan baxanda səhnəyə yaraşmalıdır. İstəyir uşaq olsun, istəyir böyük olsun. Səhnəyə yaraşmalıdır, onun geyimi, onun dekorasiyası, hər bir şeyi. Artıq bu vizual görünüş birinci tamaşaçını Loridə desək tutandan sonra artıq başlayır bunun mahnısı, mahnının insanların qəlbinə yatmağı. Bundan sonra yaşayır ifaçını oxumağı və s. sözlərin yadda qalmağı, yaxşı yadda qalan nəqarət ki, bu artıq vaxt, zaman az olur. Bilirsiniz, bir var ki, bir mahnının, promotionun tutaq ki, aylar müddətində olunsun, normalda olduğu kimi. Burada zaman çox var, insanlar qulaq asırlar, istər-istəməz beyinlərdə, burada zaman azdır. O qədər maraqlı, heç olmasa nəqarət qismi olmalıdır ki, insanlar onu bir dəfə, iki dəfə eşidəndə artıq onu oxumağa cəhd eləsinlər. Oxuya bilməsələr tam. O, onları ya kədərləndirsinmi, ya sevindirsinmi, ya dingildətsinmi. Yəni, bu hisslər çox maraqlı bir şeylər olmalıdır. Ümumiyyətlə, bir müsabiqədə iştirak etmək, təbii ki, haradasa qalib gəlməmək də göz almaq deməkdir də. Yəni, bir uşaq... Yox, məqsəd hər halda qalib gəlməmək olmamalıdır. Çünki hər bir, əgər əsgər general olmaq istəyəmsə, belə söhbət var. Yəni, qalibiyyət uğrunda mübarizə aparmaq lazımdır. Ax, son anına qədər, son dəqiqəsinə qədər. Amma artıq şans söhbəti var. Yəni ki, bu olacaq, olmayacaq, o başqa məsələdir. Psixoloji cəhətdən hazırlaşmalıdırlar. Yəni, siz söylədiniz ki, Eurovisionu artıq siz çoxdan da sırf bu işin içindəsiniz. Yəni, biz bəlkə bir o qədər də xəbərdar olmasaq da, yəni siz nə deyə bilərsiniz? Doğrudan da bu uşaqlar psixoloqlarla işləyirlərmi, psixoloji hazırlaşırlarmı?
Mən biləni, çünki mən uşaq Eurovision'un hazırlıq mərkəzində olmamışam, böyüklər üçün olmuşam təbii ki. Mən gördüklərim hər halda uşaqlarla musiqi müəllimləri işləyir, xoreoqraflar işləyir, stilistlər işləyir, vizajistlər işləyir. Amma artıq işin psixoloq tərəfini görməmişəm. Təbii ki, olsun ki, işləyirlər, çünki bunsuz mümkün deyil. Gənc bir insanın hələ küçəni özü güclə keçən, məsəl üçün də tək anasız, atasız keçən bir insanın yüz minlərlə, milyonlarla insanın qarşısına çıxmağa, tamaşa, işıqlar, kameralar və s. bu böyük, çox böyük bir məsuliyyətdir və uşaq bundan əgər hazırlaşmasa böyük bir psixoloji travma ala bilər. Buna görə mən düşünürəm ki, mütləq şəkildə olsun ki, işləyirlər. Çox gözəl. Daha bir ölkəmiz var, Vüqar müəllim. Bu dəfə İsveçi izləyəcək. İsveç təmsilçisi hansı mahnı ilə çıxış edəcək? Buyuraq izləyək. Stjärnorna är allt man ser. Det är ganska långt, men vägen ligger uppe nu. Vi är många som är på väg, och vi har iver i våra steg. Ingen som backar här i natt. Vi står. Bəli, izlədik. Bu dəfə isə İsveç təmsilçisi Elias'ın klipini və mahnısı ilə tanış olduq. Bu klip barədə nə deyə bilərik? Bu klip barədə çox qəşə bir mahnıdır. Oğlan çox yaxşı oxuyur, maraqlı sifəti var. Düzü, belə sönüklük hiss elədim. Amma yenə bir axı ki, mən gəldiyim söhbətə yaxınlaşdım. Artıq bu mahnı uşaq mahnısı deyil. Bu mahnı sadəcə bir mahnıdır. Orta maraqlı mənim üçün, o qədər də maraqlı gəlmədi mənə və bunu istər bu uşaq oxuya bilərdi, istər tutaq ki, məsəl üçün One Direction qrupu oxuya bilərdi, istəyir başqa bir solo müğənni oxuya bilərdi və s. eləxıra. Amma buna baxmayaraq, bu gənc əlindən gələn hər bir şey etməyə çalışdı, uğurlar arz edir. Yəni, bu uşağı siz Junior Eurovision mahnı müsabiqəsində bir o qədər də, yəni... Bəlkə də mahnısı fərqli olsaydı, başqa olsaydı, bəlkə də... Çünki çox yaraşıqlı bir uşaqdır və bunu başqa cür geyindirsəydilər, başqa cür makyaj eləsəydilər, bəlkə də daha maraqlı olardı. Biraz mənə maraqsız gəldi, şəxsi fikrimdə.
Yenə də hər halda uğurlar arz edirik. Mütləq uğurlar arz edirik. Çünki uşaqlar bizim gələcəyimizdir. Biz sayısız. İnanırıq ki. Gələcəkdir. Bəli. Elias da öz ölkəsinin bir gələcəkdir. Və biz sizinlə sağolaşırıq. Təşəkkürlərimi bildirirəm Vüqar müəllim sizə. Çox sağ olun ki, gəldiniz bu dəyərli fikirlərinizi bizimlə, tamaşaçılarımızla, Eurovision fanatları ilə paylaşdınız. Daha bir Eurovision xəbərlərində görüşməyə ümid edirəm. Çox sağ olun. Mən də söz minnətdarımı bilirəm ki, bu gözəl bir şovdan məni də kənarda qoymadınız və dəvət etdiniz. Hamı bütün uşaqlara uğurlar arzu edirəm. Azərbaycanda qələbə. İnşallah. Bəli, növbəti qonağımızı təqdim etməmişdən öncə daha bir süjetimiz var. Bu süjet isə öz təmsilçimiz. Azərbaycanın Junior Eurovision mahnı müsabiqəsində Ukraynada təmsil edəcək Rüstəm Kərimov barədədir. Belə ki, əməkdaşlarımızdan biri ondan çox maraqlı bir süjet hazırlayıb. Gəlin birlikdə izləyək. Rüstəm Kerimov, 10 yaşım var. Mən Bakı Avropa liseydə oxuyuram, 5-ci sinifdə. O, ulduzdur. Çalışacağım Azərbaycanı layiqincə təmsil edim. O, yaxşı dostdur. Eurovision böyük bir ailədir. Mən onu bir üzvüyəm. Rüstəm dərslərdə mahnı oxuyur, çünki onun səsi çox yaxşıdır. Mən Rəşid Beybutov, Müslüm Maqamayev, Michael Jackson, Steve Wonder, Sting və Eurovision-da İldar Qasımovu çox bəyənirəm. Dəcəl düşəndi. Musiqi mənim üçün hər şeydir. Bəli, artıq süjeti izlədik və qeyd edəyim ki, bizim təmsilçimiz 10 yaşlı Rüstəm Kərimovdur və 2 yaşından artıq Rüstəm musiqiyə maraq hiss etməyə başlayıb. 2 yaşından o azacıq da olsa öz mahnılarını ifa edirmiş, hətta baxçada, məktəbdə oxuyarkən o öz yoldaşlar arasında ulduz sayılırdı. Və maraqlıdır, görək bu süjet barədə qonağımız nə fikirləşir, amma qonağımızı təqdim edim sizə daha öncə. Bu isə Eurovision mahnı müsabiqəsi 2011-də Azərbaycana qələbə gətirən, Azərbaycanı bu müsabiqənin ev sahibinə çevirən təmsilçilərimizdən biri Nigar Camaldır. Salamlayıram səni də, Nigar, xoş gəlmişsən. Çox sağ olun. Səni də studiyamızda görmək çox gözəl idi. Bax, biz çox maraqlı bir süjet izlədik bizim təmsilçimiz Rüstəm Kərimov barədə. Süjetdən də artıq məlum oldu ki, o Bakı Avropa Liseyində təhsil alır və heç müsabiqə, seçimlər onun təhsilinə təsir etmir. O, çox gözəl bir şəkildə davam etdirir. Və o, söylür ki, onun musiqiyə çox marağı var. Musiqi onun üçün hər şey deməkdir. Bax, sən nə düşünürsən? Bu, artıq bir uşaq üçün, yəni gələcəkdə musiqi sahəsində özünü təsdiqləyən bir uşaq üçün hər halda körpə yaşlarından musiqiyə marağı olmaq böyük bir uğurdur. Elə deyil? Bəli, əlbəttə ki və deyə bilərəm ki, bu uğlanı baxanda bu nömrəyə deyə bilərəm ki, birinci, çox şirin uşaqdır, doğrudan da çox şirindir, çox gəşəndir və onun Avropa baxanda elə bir, bilsiz haradasa ya İngiltərədə, ya Almaniyadan gəlib və çox belə Avropa görünüşü var. Ondan da başqa, mən deyə bilərəm ki, onun mahnısı çox
daha da yaxın Avropa mahnılarına. Məncə bu ildə biz daha da gözəl yer qazanacaq. Hı-hı. Bu oğlan daha da çox şirindir və məncə Avropa üçün çox maraqlı olacaq. Hı-hı. O eyni zamanda Rəşid Behbudov adına musiqi məktəbində təhsil Hı-hı. alır. Yəni musiqi savadı bir uşağa görə yəni çox gözəldir. Və bax necə düşünürsən? Hətta öz müsahibəsində bildirir ki, onu bax bu müsahibəyə qatılmağa, yəni sənəd verməyə belə deyə həvəsləndirən sizin, yəni sən və Eldarın qalibiyyətiniz olub. Bu özü də çox gözəldir. Yəni o hər halda sizi özünə nümunə götürürsə, demək doğrudan da qələbə uğrunda mübarizəni aparacaq və kim bilir bəlkə bu il Azərbaycana da gətirə bilər. Nigar, bax sən artıq məlumat verdin bizim mahnı barədə. Me and my guitar adlanır mən və gitaram. Bu da əslində Rüstəmin gitaraya olan marağını da bəlli edir bu mahnıdan. Mahnı həm Azərbaycan, həm ingilis dilindədir. Bu barədə də danışarıq, amma gəl izləyək klipimizi. Artıq izlədik, bizim klipi, mahnını izlədik bir yerdə Nigar. Söylədiyim kimi, me and my guitar. Mən və gitarım. Bax, biz səndən daha öncə söhbət eləndə söylədin ki, mahnıda ingilis dilində də olması çox vacibdir Avropanın qəbul etməsi üçün. Bax, istərdim bu barədə ətraflı danışasan. Əlbəttə ki, bilirsiniz, Avropa üçün, bütün dünya üçün asandı ingilis dilini bilməyə. Yəni, çox insanlar danışırlar ingilis dilində və onlara bilirsiniz, o dilə öyrəşiblər onu eşitməyə və o, deyə bilərəm ki, əlbəttə ki, ingilisçə oxuyanda daha da yaxın olursan Avropaya, onların psixologiyasına, daha da onların ürəklərinə daha da yaxın olursan. Amma bu demaqnıda gözəl ingilisçə oxudu. Çox xoşuma gəldi və ingiliscə də oxuyanda o qədər şirin bir uşaqdır, bilirsiniz? Çox xarizmatik, çox. Çox gözəl. Və Nigar, daha önce biz Hollandiya və İsveçin mahnıları barədə də danışdıq. Yəqin ki, bu kliplərdən də, bu mahnılardan da xəbərdarsan. Bax, bunlar barədə nə düşünürsən?
Hollanda daha da çok hoşuma geldi ama İsveç'ten necə deyim, o oğlan məncə daha büyük Eurovision'a gedə bilər bir iki ildən sonra və bu mahnı daha da büyük Eurovision için daha da yaxındır. Məncə heç, bilsiniz bu Junior Eurovision daha da uşaq mahnısını dinləmək istəyirsən bilsiniz. Ama oğlan hazırdır büyük Eurovision için, əlbəttə ki Hollandiya mahnısı hoşuma geldi. O kadar diyebilmem ki süper mağnısıdır. Bütün günü özüm kulağı asa bilərdim. Yox, hayır. Ama uşaqlar için, uşaq için çok güzel bir mağnıdır. Mənə elə gəlir ki, mənim kızlarıma çok hoşuna gəlirdi. Bu klipleri de, mağnıları da. Ama her şey aslıdır, necə deyim, dekorasiyasından, necə özlerini təmsil edəcəklər orada. Yani bilirsiniz, kliplere baxanda her şey gözəldir, her şey geçendir. Ama səhnədə canlı biraz çətindir, biraz da başqa cürdür. Kliplere baxanda dinləsən və gözəl bir səslə və canlı oxuyanda adamın ürəyinə yatmırlar. Əlbəttə ki, hamıya uğurlar. Biz görəcəyik təbii ki, noyabrın 30-unda kliplərdə gördüyümüz kimi çox gözəl təqdim eləyə biləcəklər mi? Yox, hər halda biz Azərbaycanımıza uğurlar arzu eləyirik. Vaxt söylədin ki, qızlarının da çox hoşuna gələr. Yəni, sən artıq qalibiyyəti gətirmisən Eldarla birlikdə. Necə istərdin mi qızlarından təpsil etsin Eurovision'da, belki Junior'da? Belki de benim büyük kızım isterdi. Mən həmişə deyirdi ki, və həmişə deyir danışanda da çox istəyir oxumağa, iştirak etməyə, mənə deyir ki, mən də Eurovision'ı istəyirəm. Mənim balaca kızım məncə yox, o sadəcə özlərini göstərməyi sevir. Çok sağ ol, sənə də təşəkkürümü bildirirəm. Çok hoş oldu səninlə də söhbət etmək. Və artıq Eurovision xəbərlərinin sonuna gəlib çatdıq. Növbəti buraxılışımızda digər ölkələr barədə, digər iştirakçılar barədə, təmsilçilər barədə söhbətimizi davam etdirəcəyik. Hələlik isə sizinlə sağollaşırıq. Bugün çalışdıq ki, Hollandiya, İsveç və Azərbaycan təmsilçisi barədə sizə ətraflı məlumatlar çatdıraq, klipləri ilə tanış edək, mahnılarını göstərək. Bax belə, növbəti buraxılışda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.